Riyaziyat dersinden mövzumuz konuşu ədədlərdir. Ədədlərimizin konuşlarını tapacaq. Buyur Ömer, başlayalım senden. Tez ata. Aha. Əla, neçen konuşlarını tapacaqsın Ömer? Aha, buyur. Üçün konuşu. Üçün ilk öncə götürək. Və sağ konuşu yerləşdirək, zəhmət olmasa. Aha, siz aferin. Üçün sağ konuşu yerləşdirək. Aha, indi isə üçün sol konuşu yerləşdirək, zəhmət olmasa. Aferin. Buyur Arzu, sıra səndə qızım. Aha. Bir daha ataq zəhmət olmasa tekrar olmasın. Bir daha ataq. Aha, neçə düşdü kızım? Aha, buyur, altının qonşularını tapaq zəhmət olmasa sürətli şəkildə. Aha. Neçə qoydun kızım? Aha, 7. Altının sağ qonşusudur, yoxsa sol qonşusudur? Sağ. Aferin sənə. Və sol qonşusunu yerləşdirək sürətli şəkildə. Əla. Buyur, Məhəmmədə, sənin sıra səndə. Aha, buyur, neçən qonşularını yerləşdirəcəsin, Məhəmməd? İkinin. Aferin, gəl ikini tapaq tez. İkinin sağ qonşusunu yerləşdirək. İkinin sağ qonşusu. Aha. Aferin sənə. İki hardadır? Arası. Bəs ikinin sol qonşusunu yerləşdirək. Aferin, süpersiz uşaqlar.